Salam uşaqlar, bu gün testləri işləyirik və davam edirik. Test 33-ü. 33-cü 33. testimizdir. 1-ci sual belədir. Двеши парные согласные. Yəni ə, belə deyək də parnəy soqlasny uşaqlar, yəni cütü olanlar o səmləri yazmalıyıq. Belə bir qayda var uşaqlar, hər dəfə də göstərərəm, bunu qayda dəftərlərinizdə yazmalısınız. Da də ayrıca yazmışam. парный согласный juda olan və cütü Deməli, zvonki juda o dilidir. звонкий buda jengil tilidi arda Deyək belə, глухие b p v f g k d t ж Ş, z va s Bax, bunlar indi yazılmalıdır, uşaqlar. Gəlin, yoza da b p undan so'ra g k в Д, Т. В, в, в какой группе слова расположены по алфавиту? Алиф хансы демели. А, Б, йоса, В варианты. Гедр, келинг, бахах. В вариант дуб и ватуполь. Какой из этих слов нужно было написать заглавной буквой? Büyük hərflə yazılmalı hansı söz? Yunuşu, mesnik, Yunuşu gənc oğlan, mesnik də qəssabdır, Barsək də bu. Deməli, fişin adıdır. Ona görə də o böyüklə yazılır. В каком слове первый согласный звук всегда мягкий, непарный? Uşaqlar, deyin ki, hansı samitsəz, birinci samitsəz Həmi, həmişə incədir və jütü olmayan hansıdır? Yolqa aist dyatil uşaqlar. Deməli burda a saitdə d də burda uşaqlar deməli yanın yanındadır və ya hərfi də bilirsiniz ki, incəldir, düzdürmü? Amma d-nin dirniparni yəni ya jütü olmır, amma d-nin axı jütü var, t Deməli yolka sözünə baxaq. Yolka sözündə yu hərfinə diqqətlə baxırıq. Bu hərflə başlayırsa biz bilirik ki 4 hərfi var ki, hansı 2 səs verə bilər. Ya i kratkaya a, yu i kratkaya o, yu i kratkaya u və ya i kratkaya e. İndi baxın. Yu hərfi əvvəl gədir, ona görə də yəni yu hərfi ilə başlayır söz. Ona görə də yu hərfi burada necə eşidilir? İ kratkaya və o kimi. İ kratkaya samitdir burada. Düzdürmü? Bizdən də istəyir ki, birinci səsləzli səs. Birinci səsləzli səs, yəni birinci samit səsdir. Həmişə myaqki, vsegda myaqkiy, yəni həmişə incə olan biz də bilirik ki, incə olan dü ähm ikratkaya həmişə incədir və bizə deyir ki neparnı. Albatta ki ikratkaya özü ikratkaya özü görsünüzmü? Neparnə, yəni onun deməli cütü yoxdur. Deməli yolka sözü burada düzdür. Bu uşaqlar bunu hamısı qayda dəftərlərinə yazın. Hər tez keçdikcən mən onu sizə göstədirəm. Yadınızda qalsın. Укажи парные согласные. Вот это дюйты уланы да. б, п. Подчеркни слово, где ударение падает на последний слог. Демяли хансы сёзда э, вургу ахарынди Магазин, ветер, облако, аделя. Демяли магазин сёзда ахарынди В какой строке записаны парные звонкие согласные, уşağılar? Hansı? E, deməli, A-da yoxsa B yoxsa V variantında parnı cütü olan, deməli, cingiltili samitlər yazılır. Gəlin baxaq uşaqlar, onadə. Yadımıza salırıq. Tak. Göstərərəm. Burda bir də yanınıza saxlayaq. Так, парные согласные, çütü olan və çütü olmayan. Bunlar zvonki, cingiltirədi, bunlar dakar, qluxi. Vseгда zvonki, amma çütü olmayanlar həmişə cingiltili olanlar l, m, n, r və kratka həmişə qluxi, h, ç, ç və şdir, onun da deməli çütü olmur. Bunu yaddınızda saxlayırsınız. Bizdən də nə istəyirlər? Deyir ki, ə, hardadır? Ə, deməli, hansı variantda bizda juti olan jingiltili sammitlar бар. парные звонкие согласный demakli bax, bo'la b в g д ж з demakli a variantidi Bunu da yazırsınız və yodingizda saxlayırsınız. Так, восьмое. Верное утверждение. В русском алфавите 30 букв, в русском алфавите 44 буквы, в русском алфавите 33 буквы. Альбертаки, отус, уч, харифарус, альфаснда. В каком варианте слова написаны в алфавитном порядке? Так, келинг бахах. Завод, машина, сорока и тетрадь. В какой строке слова записаны в алфавитном порядке? Бурдада Эйнан Шахлар, Демали, Вишня, Гость, Дерево. Альфа Саону, Пюршарий.